Səni tanıyanlara və tanımayanlara təqdim etmək qərarına gəldiyimiz andan, mən bir daha əmin oldum ki, ruh deyilən sirli, müqəddəs, pünhan məfhum mövcuddur. Gecənin bir aləmi səninlə bağlı xatirələri kağıza köçürməyə başlayanda, əvvəl-əvvəl həzin, zəif bir meh duydum otağımda. Vərəklərin necə titriyib otaq boyu səpələndiyini gördüm. Hətta yarım qaranlıq otağımda sənin addım-addım mənə yaxınlaşdığını da duydum. Biraz xəyallarımın əsiri olub, ürəyimdə səni qarşımdakı boş stula dəvət elədim. Möcüzəyə inanmasam da, möcüzə baş verdi. Üz-üzə, göz-gözə əyləşdik. Və mən sənin səsini, nəfəsini açıq-aşkar hiss elədim. Həmin gecə yazacağım kitabın və sənin barədində çəkəcəyimiz filmin ilk xeyir duasını aldım. Səhər isə doğmalarınla, dostlarınla, səni tanıyanlarla görüşə tələsdik. Səni və mənsub olduğun kərimlilər nəslini Oruc Əmidən yaxşı tanıyan olmaz. Çünki sənin doğulub boya başa çatdığın göyçənin, kəsəmənin bir parçasıdır Oruc Əmi. Sərdar mənim qucağımda böyüyüb. Mən əskərlikdən gəlmişdim 54-cü ilin qış ayları idi. Ailədə sevinç, möhkəm sevinc oldu mənim gəlməyim şərəfinə. Sonra müjdə gəldi ki, bəs İsa Kərimovun ikinci oğlu dünyaya gəlib. Gəldilər, indi mən əskərlikdən gəlmişdim deyin, daha mənə xoş olsun deyin. Ad qoyma mərasimində əsasən Əl-Kərim bizim babamız qoyardı. Belə kəndin çox uşaqlarının adını ona müraciət edirdilər. Bu ənənəni pozdular, dedilər ki, oruç qoysun. Mən də əskərlikdə bir dostum var idi, Vasil adında çox istəyirdim. Dedim ki, isə gəl bunun adını Vasil qoy, uşağın adını. Bunlar gülüşdülər, indi bu milli ənəniyə görə mən səhvə yol verdim da. Bərk gülüşdülər, mən də səhvimi başa düşdüm. Doğrudan da Sərdara Allah Taala dəyəni yaratmışdı. Mən Sərdarla keçmiş xatirələrimlə danışmaq istəyirəm. Biz kənddə Sərdar dilinə qonşu olmuşduq. Çox mehriban qonşuyduq. Bu qonşuluq hələ də bizi o qədər mehriban idik ki, bir-birimizə əmoğlu, əmqızı deyə səsləyərdik. Mənim Sərdarın atası İsəmi çox gözəl, sayılıb seçilən hörmətli ziyalılardan biridir. O demək olar ki, o qədər gözəl, cüssəli, qamətli bir kişi idi ki, ona sarı nər deyə, sarı nərsə deyə səsləyərdilər, nərsə. Anası Sona xanım isə çox nağıllı, şiirli, sözlü, söhbətli, gözəl bir xanım idi. Bizim bu gözəl qonşuluğumuz, səmimiyyətimiz bizi Allah Taalanın qisməti ilə elədi ki, biz Sərdar dilinə, Sona xalamdan İsəmin məni sevib seçib, öz qardaşı olanları, İsəmin qardaşı oğlu Oruca gəlin köçürdülər. Mən onlara gəlin köçəndə mənim 14 yaşım, Sərdarın isə 7 yaşı var idi. Sərdar çox gözəl bir uşaq idi. Orada Sərdarın böyük qardaşı İmdad da var idi. Ailə böyük idi, 6 oğul, 2 qız idi. Ancaq Sərdarın doğrudan da xüsusi yeri var idi. O qədər gülümsər, cüvrəli, şirin söhbətli, məzəli sözlü oğlan idi ki, ona mən özüm onunla otururdum, bütün günü onunla elə danışdırırdım, söhbət edirdim, o qədər çox istəyirdim. Saratel xanım da Oruc Əmində səni lap uşaqlıqdan bacarıqlı, çevik, sözü bütöv, inatkar, bir qədər də sərt və dönməz adam kimi xarakteriz elədilər. Hətta bacın Kəmalə də sonu ananızdan işitdiyin bir hadisəni xatırladı. Anan danışırmış ki, sənin 10-12 yaşın olanda atan bir gün yaylığa getməyə hazırlaşır. Və sən də atın üzəngisindən bərk-bərk yapışıb təkidlə xahiş edirsən ki, səni də özü ilə aparsın. Adı da qurban olum, mən də aparım.
İsa kişi razılıq vermir. Deyir ki, ay bala, gün gün ortadan əyilib. Qaranlığa düşərik qaydanda, qurt quşa yem olaraq. Ancaq sən inadından dönsəydin İsa kişinin sona xanımın oğlu olmazdın ha. Atanı qabaqlayıb, dərələrdə yelə, təpələrdə selə dönüb, kəsə yolla atandan əvvəl yaylağa yetirmirsən özünü. Kişi də yala çıxanda uzaqdan bir qaraltı görür. Əvvəlcə elə bilir ki, yəqin qurt-quş kəsib yolunu. Tüfəngi qaldırıb tətiyi çəkmək istəyəndə sən qışqırırsan ki, ay ata, atma, mənəm. Sonralar İsa kişi uzun müddət bu hadisəni xatırlayıb, sənin inadkarlığından gizli qürur hissi duyduğunu da dilə gətirmiş.